Dəstək olanların hamısına təşəkkürümü bildirirəm. Mən buradan dəyərli musiqiçilərimizi, hörmətli müsifləri salamlayıram. Dəyərli iştirakçılara da uğurlar arzu edirəm. İçim mən qarışıq. Hər birinizə təşəkkürümü bildirirəm. Var olun dəstəyiniz üçün. İfa eləyəcəyim mahnıdakı Bəxtiyar Vəhəbzadədən, Aybəniz Həşimovun repertuarından biri sənsən, biri mən. Uğurlar sənə, buyur. Mələk Muradlı, SMS kodu 1. Eşidək Mələyi.